Salam gənclər, hər vaxtınız xeyir. Bağışlayın, narahat eləm. Mən sizdən bir xahiş edəcəm. Mən sizdən oğurluq edə bilərəm, canab. Mən sizə bir işim düşüb. Oğurluq etmək istəyirəm. Prosto sizdən oğurlamaq istəyirəm. Mənə nə verə bilərsiniz bir şey oğurluq? Pulum yoxumdur, elə maaş almamış. Salam, hər vaxtınız xeyir. Bağışlayın, yalnızdan edirəm, xanım. Mən sizə bir işim düşüb. Mən oğurluq etmək istəyirəm və sizdən bir şey oğurlamaq istəyərdim. Nə verərdiniz mənə? Mən yəni mədəni formada uğurlamaq istəyirəm. Hələ indi kimi də deyil. Heç nə uğurlu. Deyə verəcək. Bu qızda. Niyə tür etsin? Nə götür, qaçırsan? Lan, qaçırsın. Götür, də sən xatirə olaraq. Çox sağ ol. Sağ ol. Salam cənab, hər vaxtınız xeyir. Bağışlayın, yalnızdan edirəm. Mənim sizə bir ehtiyacım var. Mən oğurluq etmək istəyirəm. Sizə nə götürə bilərəm, nə oğurlaya bilərəm, ümumiyyətlə? Mən oğurluq etmək istəyirəm. Sadəcə bu ilk dəfə deyil, heç kəs etməyib də. Mədəni formada yaxınlaşıram insanlara. Onlardan oğurluq etmək istədiyimi bilir. Cibimdə olan budur, sənə. Hətta kənirli olaraq. Çox sağ ol. Salam, hər vaxtınız xeyir gənclər, necəsiz? Mən sizə bir ehtiyacım var uşaqlar. Mən başlamışam haqqın yolunu tapmağa, oğurluq eləməyə. Mən sizdən oğurluq etmək istəyirəm. Mən bunu oğurlaya bilərəm mi, məsələn? Gözümü tutub bunu. Mənim deyil. Kimin deyil? Bitska verək. Sənin deyilsən, dedəmək oğurlamısan, hə? Kimdən sən? Salam, hər vaxtınız xeyir gənclər. Bağışlayın, yalnızdan edirəm. Mən sizə bir ehtiyacım var uşaqlar. Mən oğurluq etmək istəyirəm. Mən necə köməkliyə edə bilərsiniz? Bilmirəm, yəni siftədir, deyirəm, bir az təcrübəm olsun. Axır oğurluğa da. Məsələn, nədən başlaya bilərəm ilk? Nədən başlaya bilərsən? Birinci öz cibindən öyrək. Öz cibindən özümü oğurluyum, hə? Salam, hər vaxtınız xeyir gənclər. Bağışlayın, yalnızdan edirəm. Mən oğurluq etmək istəyirəm və özümə bir həmkar axtarıram da. Sizlərdən bir nəfər mənlə oğurluğa gedərsiniz? Oğurlu yolunu getirin, yürə. Məsələn, siz Doğrudan. Nə uğurlamayın? Nə bilim, imkansızlıqdır, başlamışıq da uğurlamağa yəni. Salam, hər vaxtınız xeyir. Bağışlayın, yalnızdan edirəm. Mən inanmayacaq, bir şey təklif edəcəm sizə. Mən uğurluq etmək istəyirəm. Mənə uğurluğa gedərsiniz? İhtiyacım yoxdur, elə bir şey. Ya da ki, siz mənə nəsə versə, könüllü olaraq sizdən bir şey uğurlamış olaraq. Pul olmasın amma, çünki vergilər ona görə olsun. Nə lazımdır ki, onu deyəsiz, çəkdiniz, yəni? Yadigar saxlayım da, deyim ki, ürəklə ki, ilk dəfə oğurluq elədim. Bak, könüllü adam verdi, deyim, bak, filan adam, mən nəsə. Şərf olsa, əl olar da. Yox, şərf mənim deyil, axı. Sən, siz doğrusu. Lazım olar. Prezervativ. Prezervativ. Salam, hər vaxtınız xeyir. Bağışlayın, yalnızdan edirəm xanımlar. Mən sizə bir maraqlı təklifim olacaq. Mənimlə oğurluğa gedərsiniz? Niyə? Niyə? Kötü şeylərlə aramızda. Kötü, elə bilim kötüydü. Maraqlıdır yəni, yəni gedib oğurluq edəcəyik. Yəni, pis bir şey eləmir əslində. Bir dənə bizim onunla bura gələydi, olaq. Xayiş eləm, xayiş eləm, xayiş eləm. Nə olar, yəni bir dənə oğurluq edəcəyik də. Özü də bilirsiniz, düzgün yoldur, ən haqq yoldur. Ən savab işlərdən biridir. Ara gedir. Yox, zarafatsız. Mən məsəl üçün, bax, könüllü olaraq insanlardan bunu, o qəqəş birdən də başqa şey verdi. Onu göstərmirəm. Yox, mən bunu verim. Bunu vermirəm. Mən də, yəni, mən oğurladım da, tipo. Mən özü... Mən mənə verin. Oğurdan oğruya halaldır. Adam istədi, yox, demirəm. Salam. Bağışlayın, üzr istəyirəm. Hər vaxtını sevə bağışlayın, narahat edirəm bu xanım. Mənim isə bir maraqlı təklifim olacaq. Mən oğurluq etmək istəyirəm və sizinlə getmək istəyirəm oğurluğa. Mənə razısınız. Mən oğurluq etmək istəyirəm və oğurluğa özümə bir həmkar axtarıram. Mənimlə oğurluğa gedərsiniz? Oğurluğa. Bildiyimiz oğurluq ən düzgün yox, ən halal yox. Ən düzgün yollardan biri olan oğurluq etmək. Mənimlə gedərsiniz? Niyə? Ya da ki, nəsə verim mən oğurluq. Biləm, sizin üçün təəccüblü gəlir, kimsə gəlib sizə oğurluq təklif edir və ya sizdən nəsə oğurlamaq istəyir və ya mən sizdən nəsə oğurlamaq istəyirdim, nə verərdiniz mənə? Necə? Mən belə bir şey razı olmaq. Əclava var, görməməzlikdən gəlir. Necəsən? İşlər necədir? Tamam, nə var, nə yox, işlər necədir? İşlisən, hə? Yox.
İşlisin ha, orada işlisin. Benim işçisin ha. Ha. Oğlum dedi. Aa bir tane işte şimdi olacak. Gel bir gel ya. Ya. Burada bir şey takmışım. Oğurlamak için. Gel ya oğlum ya sana. Ne deyse? Tamam, söyledi şimdi abi. Yok sen öge gide, sen öge. Sen zaten gelin. Ama işsiz. Ortada, ortada 5 milyon konserde gidiyor. Orta 5 milyon, siz 100 milyon olsun. Çiçim yaşamışam şöyle de gidiyor, de gidiyor. Wow! Sen de bir tane sakla benden getirsen de korkulu bir şey yok. Söylemez sen de. Gel gel gel. O orada şey var, valyuta. O sen pulu kurdular orada. Bir tane gözü valyuta da getirip pulu kurramak. Sen de gel gidiyor. Sen de gizli o franklarından biri. Kadir bir şey lan.